Sumqayıt şəhərində yaşayan bir qrup Qarabağ əlilləri Kanal 24-də müraciət edərək onlara məxsus Sənan 2012 MMC-nin fəaliyyətini Sumqayıt Nəqliyyat MMC-nin rəhbəri Fərari Xan Rüstəmov tərəfindən dayandırıldığını bildiriblər. Təzə və istismara yararlı olmasına baxmayaraq iki saylı marşrut xəttində istifadə olunan avtobuslar hələ də qarajlardadır deyən şikayətçilərin sözlərinə görə dəfələrlə Sumqayıt şəhər icra hakimiyyətinin başçısı Zakir Fərəcovun qəbulunda olub, problemlərini desələr də onlara hələ də müsbət cavab verilməyib. Balanslarında 15 ədəd maşın olduğunu deyən sahibkarlar bildiriblər ki, 2017-ci il oktyabrın 20-sində Sumqayıt şəhər icra hakimiyyətinin sosial-iqtisadi inkişafın təhlili və proqnozlaşdırılması şöbəsinin baş məsləhətçisi Rəhimdil Əhmədov tərəfindən Vasif Hüseynova təqdim olunan məktubda Qarabağ əlili və şəhid ailələrinə aid avtobuslardan şəhər daxili marşrutlarda istifadə olunması məqsədi ilə mövcud hərəkət sxemləri üzərində iş aparılır deyə qeyd olunub. Ancaq bu günə qədər problem öz həllini tapmayıb. Sumqayıt şəhərində bizim güzaranımız budur neçə vaxtdır. Sumqayıt şəhər icra hakimiyyəti ilə Sumqayıt Nəqliyyatı MMC-nin sədri Xan Rüstəmov dekabr ayının 3-ü əlillər günü, beynəlxalq əlillər günü biz əllərin bütün maşınları beləncə salıb qaraja, özünüz də görürsünüz, adını qoyub ki, köhnə Mercedes, köhnə RAV, köhnə nə bilim Qazel, bizdə özünüz də görürsünüz nə köhnədir, onların gətirdiyi İsuzu markalı, Türkiyənin istehsalı olan maşınların eynisidir, prosto biz onlardan 4 il qabaq gətirmişik maşınları. Bizim maşınların Allah'a şükür vəziyyətini də gördünüz özünüz, içinə də baxırsınız. Yəni Sumqayıt şəhərində ancaq onlar şər, şeytan işi ilə məşğullar. Ancaq şər atırlar ki, əlillər səhvdir, cəmaata düzgün məlumat vermirlər. Amma biz düzgün məlumatı budur ki, bəli, biz Qarabağ əlləri gətirdiyimiz maşın sizin maşınlardan geri qalmır. Bizdə 22 plusdur pasportunda, sizdə 20 plus 1-dir, sizdə Karsan 10 plus 1-dir. Hası ki, maşının arxa bagajını açsaq, kəstirsəm. 2 dənə onların maşını bura yerləşər. Yenə deyirəm 25 il bundan qabaq o maşınlar gəlib Sumqayıta. Nəqliyyat Nazirliyi tərəfindən o maşınlar çıxdı xəttdən. Onları icazə vermədilər işləməyə. Çünki həm tutumu balacadır. İnşallah əgər imkanınız olsa bir dənə onların da içini çəkin görsədir. Onların gətirdiyi İsuzu-larində 9 mərtəbə pilləkəni çıxsan elə bil ki, bizim maşınların da şəraitinə baxsınlar. Yəni adını qoyanda düz qoysunlar. Burada sırf gedir ki, adını qoyublar dövlət, burada dövlət deyəsən yoxdur. Bizim necə MMC açmışıq, yaratmışıq. Onlarda da MMC-dir. MMC-nin sədri də Zakir Fərəzovun öz qaynıdır. Yəni onlar özləri üçün qazanc əldə etmək üçün gətirirlər. Bir dənə 7 nömrədə 30 dənə marşrut işlədir. İki tərəfli o yüz bu yüz. Hər maşından bir gündə alırlar 370 manat pula. 5 nömrədən alırlar 241 manat pula. Bu qədər marşrutlardan doymurlar. Bir dənə əllərin gözü 2 nömrəni əlimizdən aldı. Sağ olsun Mehriban xanımı. Mehriban xanımın qəbulunda olandan sonra ondan sonra bizə verdilər xəttimizi, geri qaytardılar 12-ni. İndi trafareti yandırsam 12 görsənəcək. 12-ni 1 il işlətdik. 1 ildən sonra xanıya rüşvət verə bilmədiyimizə görə, 10 min istədiyi rüşvəti vermədiyimizə görə təzdən bizi marşrutdan çıxartdı. Təzdən çıxartdı, sonra prezident aparatına getdi biraz ora bura, ondan sonra gətirdi verdi bizə 33-ü. Ki işləyəsiniz 33-də. 16 gün 33-də eyni öz qohumunun marşrutuna bir yerdə işlətdi bizi. Ki arada necə deyim, dava olsun ya nəsə olsun ki, günahkar biz çıxaq. Yəni biz o yola da getmədik. Necə dedilər, onlarla məsləhətlə işlədik. Dekabrın ayı 3-ü, imin əlillər günü. Xaincasına bizim maşınları saldılar qaraja. Biz də ona görə dövlətin başçısından xahiş edirik. Ki xahiş edirik, düzgün baxılsın. Korrupsiya neçə vaxt ərzə vermişik, disk vermişik ki, bunu araşdırın da, bunlar fakt, özü gözünüz görür ki, bunlar faktla özləri boyun alır ki, bəli, biz sizdən rüşvət almışıq. Bir ildi o rüşvətə qarşı heç eləmir bunlar. Sumqayıt prokurorluğunda keçən olduq, diski də verdik. Üçüncü şahidi gətirib yazdırtdırmadılar. Ki, gedək danışaq, həll eləyək. Buyurun. Hal-hazırda burada neçə maşın var? 15 dənə maşınımız var. 12 nömrədə də, bəli, 2 nömrədə hamısı işləyirdi. 12 nömrənin qısa olduğuna görə 12 maşın gündəliyi buraxırdıq. 3 maşınımız qalırdı qarajda. Gətirdi, axırda elədi ki, Xan Rüstəmlə ondan Zakir Fərəzov. Hamısı qaldı qarajda. Keçən dəfə də qəbulunda olanda Zakir müəllim. 3 nəfər biz Qarabağ əlini qəbul elədik. Yəni Xanı bizə nə cür qan uddurursa, onların hamısı açıqlandı ki, bir-birə rüşvət alır, belə eləyir ora-bura. Axırı Xanı orada bizə hər sözü deyə bilir. Biz Xaniyə bir kəlmə söz deməklə bizi tərbiyəsiz adlandırıb çıxartdı otağından. Amma otaq onun deyil, otaq dövlətindir. O otağı prezident verir.
Amma o bizi oradan tərbiyəsiz ifadəsindən bizi çıxartıb söyləşir, çıxın burdan tərbiyəsiz deyə. Yəni biz tərbiyəsiz deyilik. Biz də haqqımızı istəyirik. Canımızı qoymuşuq, qanımı tökmüşəm. 18 yaşım tamam olub getmişəm. 19 yaşın içində əlil olmuşam mən. Mənim bu dəqiqə 3 dənə balam var. Mən 3 dənə balamın üzünə baxa bilmirəm. Evə girən böyük oğlum 6-cı sinifdə oxuyur. Deyir ata, mən başa düşmürəm, nəyə görə getmişsən Qarabağa? Mən uşağımı başa sala bilmirəm. Onda gəlsin xanı ilə Zakir başa salsın ki, biz Fironuq. Sumqayıt bizdikdir. Yəni əlil sənin atan burada çörək qazana bilməz. Ümid edirik ki, aidiyyatı qurumlar, eləcə də Sumqayıt şəhər icra hakimiyyəti Qarabağ əlilləri və şəhid ailələrinin mövcud probleminin tezliklə həlli istiqamətində inamlı addımlar atacaqlar. Mövzu diqqətimizdədir.